Salam, hörmətli məktəb izləyiciləri. Bu gün sizə 28 may 2023-cü il tarixində dəyərin 1-ci və 4-cü qruplar üçün keçirdiyi sınaq imtahanından fizika suallarının izahını təqdim edəcəm. Qeyd edim ki, 1-ci və 4-cü qrupda ilk 27 sual eynidir. Ona görə əvvəlcə 1-ci qrupun ilk 30 sualını, daha sonra isə 4-cü qrupun 3 dənə situasiya suallarının izahını verəcəm. Gəlin ilk sualla başlayaq. Maddə nöqtənin hərəkət sürətinin zamana istiqraqrafik verilmişdir disim qət etdiyim ümumi yolun birinci yarısı nə qədər vaxtda qət edər? Deməli əvvəlcə bir burada fikir versək zamana görə bu iki yerə bölünüb. Yəni ilk 2 saniyə, daha sonra növbəti 2 saniyə bizdən isə ümumi yolun birinci yarısıdır. Yəni yola görə bölünməyə baxmalıyıq. Onda gəlin ümumi yolu tapaq. Fikir versək burada sürət 8-dir və ə, zaman 2-dir. Biz də bilirik ki, bu ə, aşağıda qalan düzbucaqlının sahəsi bizdə məsafənin yəni, uzunluğu n S bərabərdir. 8-i vursaq, əgər 2-yə böləcək 16. Bu bizim 16 metr məsafəmizdir. metr məsafəmiz. Daha sonra bu bunu yəni qeyd edək S1-dən S2 ikinci hissədə isə buradadır. Baxın, sürət 4-dür və həmin saniyə 2-dir. 4-dən 2 çıxsa 2 saniyədir və bu zaman ərzində 4 vurulsun 2-yə qədər, yəni 8 metr yol gərilmiş olacaq. Ümumi də bunların cəmi bizə verir 24 metri. Və biz bunun yarısını tapsaq, görək ki, bu 12 metrdir. Yarısı 12 metrdir və biz yarısını nə qədər vaxtda keç etməlidir? Bu suala cavab verməliyik və fikir versək, bu da ümumi də yola baxsan, baxın 16 metrdir. Yəni ə 16 metr olanda cismin sürəti 8 olub və biz burada 12 metr də bu 16 metrdən kiçikdir. Deməli belə sıfır ki bu cismin sürəti elə 8 olub, 8 olub və biz 8-i sürət kimi 8 götürməliyik. Yəni V = 8 götürməliyik və S-i 12 götürsək, yəni bu 12 tapdığımız 12 və T-ni bizə soruşur ki, T-nə gəlir. T = S böl V düsturuna görə, yəni S-i V-yə bölsək, burada tapdığımız S və V. Onda 12 bölünsün 8, bu da 1.5 olacaq. Yəni 2 saniyəni keçmir. Burada baxsaq, 2 saniyədən əvvəldədir 1.5 saniyə. Doğru cavabımız B variantı olacaq. Sual 32. O mərkəzindən kəsən ox ətrafında fırlanan 5 santimetr radiuslu diskin kənar nöqtəsində xətt sürətinin qiyməti 6 metr və saniyədə diskin tezliyini hesablayın. Tezlik tezliyi tapmaq üçün biz n bərabərdir V bölünsün 2πr düsturundan istifadə edəcəyik. 2πr və aydındır ki 2πr V-yə böləndə T edirdi. Bu isə 1 böl T şəklindədir. V bölünsün 2πr bu da bizə n-i, yəni tezliyi verir. İndi gələn qiymətləri yerinə qoyaq. V-nin qiyməti bizdə 6-dır. Sürətdə 6, 6 yazıram. Məxrəcdə 2π, π 3 olduğu üçün şərtdə verilib. 2 * 3 6 * r. Bir də r-in qiyməti bizdə 5 santimetrlə verilib. Biz bunu yazıla bilərik 5 * 10^-2 şəklində. Daha sonra bərabərdir. Burdan görürük ki, 6-lar ixtisar gedir. Deməli sürətdə qalır bu mənfi 10 üstü -2-ni 100 şəklində sürətli yaza bilərik. Demək, məxrəcdə isə bu 5-i olduğu kimi saxlaya bilərik. 100-ü 5-ə bölsək cavab alınar 20. Doğru cavabımız E variantı 20 saniyə üstü -1 olacaq. Sual 33. Deməli, sıfır nöqtədə olan 2 kq kütləli cisim F bərabərdir 10 N gücün təsiri ilə hərəkətə başlayır. 3-cü saniyədə cismin aldığı sürəti hesablayın və sürtünmə nəzərə alınmır. Bu pisdə deməli ilk, yəni başlanğıc sürəti 0 olan cismin hərəkətidir. Yəni V bərabərdir biz V0 xəyəli A t-ni artıq V0 sıfır, sıfır olduğu üçün V, v bərabərdir A t şəklində yazırıq və burada a-nın qiyməti bizdə yoxdur. A-nı tapmaq üçün F böl m-dən istifadə edəcək. T də olduğu kimi, yəni 3-cü saniyədə T-nin yerinə biz 3 yazacağıq. Bərabərdir F-in qiyməti bizə verilib 10 kütlə verilib 2 kq vurulsun tdə 3dür. bərabərdir 5, yəni əslində burda e, yə 12-yə böləndə 5 alındı. Yəni təcilimiz 5dir. 5i vururuq 3ə bu edir 15. Deməli 15 metr, e, metr bölünsün saniyə. Bizim sürətimiz 15 alınır. Doğru cavab A variantı olacaq. Sual 34. Cisimlər müxtəlif hündürlükdən V, 2V, 3V sürəti ilə, deməli aşağı-aşağı istiqamətə atılır. Cismə yerə dəyən anda sürətləri bərabərdir deyir. Və bu zaman hündürlüklər arasındakı biz münasibətləri tapmalıyıq. V bərabərdir bilirik 2V son bərabərdir kök altında V0 kvadratının üzərinə gəlsin 2JH əsindədir. Və burda Son sürətlər ə, qeyd olunur ki, eynidir. Gəlin bunu h-a müqayisə etmək üçün gəlin burdan h-i ayrıca yazaq. h bərabərdir. E, deməli, v sonun kvadratı çıxılsın v0-ın kvadratı. Bu düsturu da biz bilirik. v kvadrat bölünsün 2j şəklindədir. Və məlumdur ki, v sonun son sürətlər, son ə, qiymətlər burada qeyd olundu ki, bərabərdir. İndi biz ə, baxırıq burda başlanğıc sürətə. Başlanğıc sürət artdıqca h-in qiyməti azalır. Deməli başlanğıc sürətə baxsak, məsələn 3V verilib. Deməli 3V verilibsə, düzdür, bu ən böyükdür və bu böyük olduğu üçün sürət, başlanğıc sürət. Onda h belə çıxır ki, ən kiçikdir. Yəni h1, h2 və h3 yazsaq, h3. Deməli h3 bizə görə ən kiçik, daha sonra H2 ən böyükü H1 olacaq. Çünki Vsi burda görək ki ən balacıdır. Cavabımız B variantı. Deməli B variantı doğru cavabımızdır. Baxaq 35-ci suala. Kütlələri m1 3 kq, bir də m2 2 kq olan iki cisim şəkildəki üstə qoyulmuşdur. Cisimlər arasındakı sürtünmə əmsalı verildi, 0.2-dir altdakı cismi dartıb çıxaran zaman ikinci cismin bağlandığı ip diləmələ gələn gərilimə qüvvəsini sağlamalıyıq. Burada deməli aşağıdakı cismi sağa doğru dartıb çıxarmaq istəyirik də. Yəni bu bizə ip olmasaydı, deməli bizdə olan m2 kütləli cisim sağa doğru hərəkət edərdi. Yəni bu zaman sağa doğru hərəkət edərdi və belə sığır ki, bunu hərəkət etdirəm bir sağa doğru. F e, sükunə sürtünmə qüvvəsi. SS şəklində yazım sükunə sürtünmə qüvvəsi təsir edir, edərlərdi və bu e, və bu e, sürtünmə qüvvəsinin e, sayəsində cisimlər bir yerdə hərəkət edərlərdi. Burda isə, deməli bu F vasitəsilə bu cisim burada saxlanılır. E, saxlanılır, deməli F sükunə sürtünmə qüvvəsi burada gəlmə qüvvəsi ilə bərabər. Çünki bu cisim nəcis əzvarla tərpənmir. Yəni bu çıxana qədər, aşağıdakı cisim çıxana qədər tərpənmir. Və deməli belə sıfır. Gəlmə qüvvəsi ilə sükunə sürtünmə qüvvəsi bir-birinə bərabərdir. Bizə t gəlməni tapmaq üçün sükunə sürtünmə qüvvəsinin qiymətini yazmayın. Bu da μn şəklində yazılır. μ bizə 0.2-dir. N dayaqın reaksiya qüvvəsidir. İndi bunun qiymətini də ə, bu şəkildə hesablayacağıq. m 2 J şəklində. Çünki ə, artıq burada ağırlıq qüvvəsi ilə davran reaksiya verən qiymətlərin modulları bərabərdir. Gəlin bu qiymətləri yerinə qoyaq. 0.12 vurulsun m2 bizdə 2 kqdır vurulsun bu şəkildə. Onu verdib bərabərdir 4 N. Deməli cavabımız 4 alındı. Doğru cavab E variantı. 410 oldu. Növbətçi salılmış bloklar sistemi vasitəsilə m kütəli yük, e, deməli yük cismi e, cismi bərabər sürətdə qaldırılır. İpin sərbəst ucuna tətbiq olunan F qüvvəsi yükə təsir edən ağırlığın əsasında ki, hansı münasibət doğrudur? Burdakı 2 r radiusunun e, tərpənməz blok üçün e, heç bir əhəmiyyəti yoxdur, yəni bu artıq qüvvədə qazınc vermir. Digərində də tərəfənən blok çündə burada R2R er, er olsa da, yəni fərqi yoxdur. Hər birində, deməli, tərəfənən blok onsuz da bilir ki, 2 dəfə qazanç verir. Yəni burada 2R er də olsaydı, 2 dəfə qazanç verəcəydi. Belə sıxır ki, biz indi burdakı deməli bu F qüvvəsini ə, F qüvvəsi ilə ə, biz F qüvvəsi tətbiq etsək, 2 dəfə qazanç verəcəyidir üçün ə f bərabərdir bunu adı mj/2 kimi fikirləşə bilərik və yoxsa da ki ipin burdakı gəlmə qüvvələrinin baxın burada əgər ip f ilə dartılırsa yəni gəlmə qüvvəsi f ilə yarılır burada da f yanır bu ip ardıcıl davam etdiyi üçün burada da f olur və bu f-lər toplanır burada 2f olur ağırlıq qüvvəsi mj-dirsə biz mj = 2f yaza bilərik və f-i tapa bilərik ki mj/2-dir Doğrusu yalnız deməli C variantı olacaq. Sual 37. Şaqili yuxarı atlançı e, cismin potensial enerjisinin zamana xas qrafiki hansıdır? E, deməli gəlin bunu bizim düsturumuzla yazaq. Ümumiyyətlə E potensial bərabərdir mJH. mJH-dır. Və görürük ki burda e, cismin kütləsi və g dəyişmir. E potensial deməli h ilə ə, yəni mütləqsibdə h hansı cür dəyişir, e potensialı necə dəyişir? Şaquli yuxarı atılmış cismin demə, ə, deməli, deməli, zamandan asılı qrafiki hansı şəkildədir? O ə, parabola şəklindədir. Biz bunu deməli, düsturla da bilə bilərik ki, yəni h bərabərdir v0t - jt kvadratı bölünsün 2 və burada görürük ki, T kvadrat, yəni kvadratik artışıq var, h ə, ümumilikdə ifadədə. Əgər biri kvadratik artışlıdsa, deməli o ə, ə, onun beləcə qrafiki bu şəkildə xətti ola bilməz. Və həmçinin potensial enerji getdikcə artır. Ona görə də baxın bu D variantı yanlışdır. Doğrusu C variantı. Doğrusu yenə yəni, əvvəlcə artır, h maksimumda. Maksimum qiymət alacaq daha sonra sim yerə düşdüyü üçün potensial enerjisi azalacaq. Deməli doğru cavabımız da işaret GC-dir. Sual 38. Rusxətli bərabərliyi ilə hərəkət edən cisimə FD = 5 N d artıq vəsiyəsi. 4 saniyə ərzində cisimə təsirin sürtünmə qəssinin işini hesablayın. Artıq qüvvəsin işi bir iki müsbət olacaq, sürtünmə qüvvəsin işi isə mənfidir. Və A bərabərdir. mənfi f vurulsun s üsünü hesablamalıyıq. E, yəni mənfi bunun əksini olmun gözləyirik. qüvvə f-dir, məsafə s-dir. burda mənfi f vurulsun s-in yerinə nə yaza bilərik? v vurulsun t. v çünki bərabər sürətlə hərəkət edir. v vurulsun t şəklində yaza bilərik. artıq qiymətləri yerinə qoşsaq cavabı tapaq. f-in qiyməti 5-dir. vurulsun v-nin qiyməti 15 vurulsun saniyədə 4- bu 60 edir, düzdür? Buranda 5-ə 300, mənfi -300. Mənfi -300 rol, doğrusu B variantı olacaq. Sual 39 mayenin qabların tiplərini göstərir. Təzyiq qüvələrinin nisbətini hesablamalıyıq. Təzyiq qüvəsi F1 üçün bərabərdir. Bilirik ki, Pores şəklindədir. Pores bu da deməli P1 S1 kimi də yazsa. P1 vurulsun S1. E, P1 ro şeyə H şəklindədir. Artı burada birinciyə görə götürürəm H-dir öhdülüyü və sadə S-dir vurulsun S. roj H S şəklində. F2 üçün isə deməli F2 üçün isə e, belə götürək P2 vurulsun S2 şəklində və bu bərabərdir roj düzdür roj H-nin yerinə isə biz yazırıq 2H 2H vurulsun S-in dəyərmə yazırıq. Yəni bu S2 e, S2-nin yerinə yazırıq 3S 3S Bu da aydındır ki e, edəcək biz də 6 dənə 6 vurulsun ROHS, yəni bu bunu edir. ROHS və ya 6F1 edir. 6F1. Yəni F2 F1-dən 6 dəfə çoxdur. F2-ni F1-ə bölsək, deməli 6 alınacaq. Doğrusu D variantı olar. Növbəti sualımız bizdən bu qabda olan qazın maddə miqdarını soruşur. Bizdə Mendeleev klaperun düsturu bilirik. PV = nRT şəklindədir. Burdan n-ü soruşur. n = PV / RT şəklindədir nöbə verərdim. Deməli P vurulsun V. P-nin qiyməti 5 tam ə, 5 tam 146-dır. Bunu gəlin yazaq. 546 arxasında sıfır. 5460 şəklində vurulsun V-nin qiyməti bizdə 0.2 məxrəcdə yazaq. Ə, məxrəcdə yazaq RT. R 8-dir, T-nin qiyməti 0 C temperaturudur. Bunu Kelvinə çevirmək lazımdır. Yəni 273-ə 573-ə çevirməliyik. Bərabərdir. Deməli 546-nı e, 5460 273-ə bölsək 20 alınır. Bu 20-ni 0.2-yə vursaq 4 alınır. 4-ü 8-ə böləndə 0.5 edir. Deməli 0.5 bizim doğru cavabımızdır. Yəni cavabımız E variantı 0.5 mol olacaq. Sual 41. İdeal istilik maşınının qızdırıcıdan aldığı istinin miqdarı verilib bizə 30 kilojul. Soyuza verildi 6 kilojul. İstilik maşınının fəyləsini, yəni faydalı iş əmsalını tapmalıyıq. Eta bərabərdir Q1 - Q2 / Q1 şəklində düsturumuz. Və burada Q1-in qiyməti 30 - sıxılsın. Burada hamısı kilojul olduğu üçün çevirmə aparmağa ehtiyac yoxdur. Və 30-dan çıxdı 6-nı və bölməliyi 30-a, çünki q1-ə bölməli. Bu bərabərdir 24 bölünsün 30 və bir də 100%-ə vurmalıyıq, çünki faydalı şansalı bizdə faiz ilə işlənir. Gəlin siz də bunu göyünə yazsın. 100%-ə vururuq. Burada da demişik 100%-ə vururuq. Buradan 100%-ə vururuq. Aydındır ki 24 bölünsün 30 bu bizdə 5 də. 0.8 verir. 0.8 10, vurulsun 100. Bu da bərabərdir. Deməli 80 faizə. 80 faizə. Doğru cavab E variantı olacaq. Sual 42. Sabit temperaturda doymuş su buxarının həcmini 2 dəfə azaldsa, konsentrasiyası və kütləsi necə dəyişər? Sabit temperaturda doymuş su buxarının ə, sıxlığı, konsentrasiyası və təzyiqi Deməli həcmdən asılı deyil. Yəni həcm 2 dəfə azalsa da konsentrasiya dəyişməyəcək. E, konsentrasiya dəyişmir və sıxlıq da dəyişmir. Ro = m bölünsün V düsturuna baxsaq, burada sıxlıq dəyişmir dedik. Sıxlıq dəyişmirsə e, və görürük ki, burada bizim həcmimiz 2 dəfə azalır. 2 dəfə azalsa, deməli kütlə də 2 dəfə azalır. Burada da e, bizə baxsaq toymuş suyun kütləsi deyir, necə dəyişər? 2 dəfə azalır. Digər isə konsentrasiya dəyişməz. Deməli, doğrusuumuz D variantı olacaq. Sual 43 yanacağın yanma hissəsinin onun kütləsinə hansı qrafik alınsın? Yanma hissəsi bərabərdir, yəni Q bərabərdir Q vurulsun M şəklindədir. Və fikir verisə, burdakı Q bu M ilə düzmütənasib azsıdır, yəni qrafikimiz sadəcə olaraq B variantdakı şəkildə biz də təsvaslıq olaraq. Sual 44. Mənfi nöqtəvi Q0 üçünün 1, 2 və 3 nöqtələrində yaraddıq elektri elektrik sahəsinin potensialları arasında hansı münasibət doğrudur? 1-ci qeyd edəmisiz, burada mənfi nöqtəvi yükü. Yəni bu mənfidir. Mənfi ilə müsbət də deməli fərq yana, e, yaranır, potensiallar e, potensiallar arasdakı münasibətə baxırıq. 1, 2, 2 ilə 3 ekvipotensial səthdə yerləşir. Yəni phi2 bərabərdir fi 3-ə. Bu mənfi yükdən uzaqlaşdıqca isə e, potensial böyüyür. Müsbət yükdə tərsinədir, uzaqlaşdırsa kiçilir, amma mənfi yükdə isə uzaqlaşdıqca daha da böyüyür. E, fi-nin düsturunu da yazsam, e, fi bərabərdir k q bölünsün. Deməli r şəklindədir. Və burada q-nun qiyməti Yəni Q əgər müsbətdirsə, aydındır ki, bu müsbət olanda ə, R ilə, demə R artdıqca R artdıqca ümumi də fi azalır. Ə, amma bu Q-nun qiyməti mənfilidirsə, yəni Q-nun özünün qiyməti məsələn -5 kulon ola bilərlər vəsərlə. Və indi və yəni, bunu modulda yazıb qarşısına mənfi yazmaq olar. Belə olan halda, yəni bizim bu məsələdə olan oldu. Burada isə artıq e, radius artdıqca ümumi qiymət azalır, amma mənfi ədədlərdə bu tərsine işləyir, düzdür? Ona görə V-sı ki F artır. Ra, e, r artdıqca F də artır. Deməli F1 böyük oldu F2-dən, F2 də bərabərdir F3-ə. Doğru cavabımız D variantı olacaq burdan. Növbəti sualımız yükləndikdən sonra sabit gəyini mənbəindən ayrılmış müstəvə kondensatorunun lövhələri arasında elektrik sahəsinin gensliyini hansı düsturla hesablanır? Deməli, burada biz bilməliyik ki, əvvəlcə yəni, yükləndikdən sonra deyir, sabit gəyini mənbədən ayrılıb. Yəni bu o deməkdir ki, Q konstantdır. Q konstantdır. Və ə, düsturu yazsaq biz də intensivliyi istəyirik. Biz əvvəlcə u = q / s düsturunu yazaq. Daha sonra isə q-nun da e vurulsun, u bərabərdir e vurulsun d şəklində düsturuna baxaq. Və burda fikir versəz e-ni biz tap ə, tapmaq istəyirik. e bərabərdir alınır q / s vur d şəklində. Və bu da bərabərdir bunu açmaq lazımdır. q / ə c-nin yerinə epsilon epsilon 0 s böl d yazırıb və burada da vurulsun d var. Onda düsturumuz belə olacaq. q böl düsturumuz belə olacaq. q böl epsilon epsilon 0 s şəklində. q böl epsilon ə, epsilon epsilon 0 s belə bir əlaqədə e variantında göstərilib. Deməli doğru cavabımız e variantı oldu. Sualı 46. 1 minus maynits sahəsinə 32 vur 10 to 6 metr/s sürətlə perpendikulyar istiqamətdə daxil olan elektronun sızılığı çevrilən radiusu 2 santimetrdir. Maynits sahəsinin induksiyasını hesablayın. Deməli, bu düsturu əvvəlcə yazsaq, r bərabərdir. r bərabərdir mv bölü qb şəklindədir. Bizdən isə burada induksiyanı soruşur. Induksiya, yəni b bərabərdir. b bərabərdir mv bölünsün Q R şəklindədir. Qiymətləri yerinə qoyub tapmalıyıq. Gəlin yəni, baxaq. M vurulsun V. Bizə M verilib 9 vur 10 üs 31. 10 üs 31 vurulsun. Daha sonra verilib bizə V-nin, yəni V sürəti 32 vur 10 üs 6. 10 üs 6-dır. Məxrəc isə baxaq Q bizdə 1.6 vurulsun 10^-19 kulon vurulsun. Onu da vurmalıyıq bizə. R, er, R er nə qədərdir? 2 sm. 2 vurulsun 10^-2. 10^-2. İndi bunu hesablamaq lazımdır. Baxaq 9 vurulsun 32. Gəlin bax bu 32-nə Deməli burda 1.6-dır, bu da 2-dir. Bunu 1.6-nı 2-yə vursaq 3, 10, 3.2 eləyir. 32-ni sondakiyə bölsək 10 edir. Və sürətli 10 qalır. O 10-u vururam bu 10^6-ya, 10^7 edəcək. Düzdür? Onu gəlin yazırıq. Vurulsun 10^7. Və burdan yazsın. Ə digərlərini olduğu kimi saxlamışəm hələ ki. İndi məxrəcə baxaq. Məxrəcdə bizdə dedik ki, bu Yəni burdakı 10 üslü -19 ilə 10 üslü -2-ni e, vursaq, bax bu bunlar qaldı. 10 üslü -21 edir. Bu da bərabər. Sürətlə alınır 9 vurulsun. Burda əhəmiyyətli belə baxanda, e, fikirləsən hamısı onluqlarladır. Cavabda artıq siz e, 9 olan cavabları seçə bilərsiniz. Buradan cavabın A variantı olduğu görünür. Gəlin bunu hesablayaq. 13 üstü deməli qaldı sürətdə mənfi ə, deməli bu 31-dən 7 çıxsaq artıq bizdə 24-dür, -24 və 13 üstü -21-də sürətdə 13 üstü 21 şəklində qalır. O da bərabərdir 9 vurulsun 13 üstü -3. Bu da nədir? Ə, 9 milli milli Tesla alınacaq. 9 milli Tesla 9 millili millit Tesla. Bu şəkildə. Cavabımız da A variantı oldu. Sual 47. Günəhdə olan 1-ci və 2-ci nöqtəvi yüklər arasındakı qarşı qarşılıq təsir qüvvəsinin 3-cü və 4-cü nöqtəvi yüklər arasındakı qarşılıq təsir qüvvəsinə nisbətini hesablayın. Yuxarıda burada 1, 2-dir, aşağıda 3, 4-dür bunlar. Qüvvələri hesablayaq. F1 2 üçün bərabərdir K Q1 Q2 bölünsün R kvadratı düsturundan bilirik ki Q-ların hər ikisi Q olduğu üçün Q kvadratıdır. Məxrəcdə də məsafə ilə R-dir, R-in kvadratıdır. F 3 4 üçün isə bərabərdir. Bunu yazsaq K Fikir versin biri Q-dur, digəri 2Q-dur. Yəni ə, olacaq 2Q kvadratı hasilləri 2Q kvadratıdır. Məxrəci isə R-in kvadratı R işə bizdə r er kök 2-dir. Yəni 2 r er kvadrat alınır. Bunun kvadratı 2 r er kvadrat çəkilir və burada da yenə bu ikilər ixtisar gedir və bərabər alınır. Baxın bu yuxarıda yazdığımsa. F1 2-yə bərabərdir. Yəni F1 2-nin qiymətlə eynidir. K q kvadratı böl r er kvadrat. Deməli bunların bizə nisbətdən istir nisbətlə ayrıldığı ki 1 olacaq. Doğru cavabımız deməli A variantıdır. Sual 48. Verilmiş sarğacdan keçən cərəyanın şiddəti bizə I bərabərdir 10 - 4 tekvəratı qanunla dəyişir. 5-ci saniyə sonunda sarğacda yaranan induksiyaelektrik hərəkətinin qiyməti hesablanıb. Bizə sarğac induktivliyi 2 H-dir verilib. Deməli bunu hesablamaq üçün biz törəmədən istifadə edəcəyik. Yə, yəni yəni epsilon bərabərdir mənfi phi ə e, fi t-ni bilirik ki törəməsi e, bizə epsilona bərabərdir. Daha sonra burda e, deməli törəməsini tapmaq üçün də biz əvvəlcə fi-nin özünü e, yazmaya. Yəni fi t biz bilirik ki fi e, fi t-nin qiyməti fi t bərabərdir l it şəklindədir. l it və burada görək ki l sabit bir ədədin ona görə sabit törəmədə deməli qarşıya çıxa bilər. mənfi l törəmə alarkən artıq i-nin törəməsini tapmalıyıq. Yəni bu ifadənin onun törəməsi. Və bərabərdir mənfi l-in artıq qiymətini ikisini gətirib yerinə qoya bilərəm. i-nin törəməsi isə aydındır ki, 10-un 4t-kvadratında, 10-un törəməsi 0-dır. -4 t-ni kvadratla -8 t şəklindədir. Və bunu burada yazsaq -8t, mənfi -8t bərabərdir 16 t şəklindədir və bizə t nədir? 5-ci saniyəsidir. T-nin yerinə 5 yazsaq 16 * 5. Bu nəçə edir? 16-nı 5-ə vursaq 80 alınır, 80 volt. Deməli, doğru cavab Bu variantı 80 volt olacaq. Sual 49, dəyişən cəryan mənbəyi ilə bu şəkildə kondensatorla birləşdir və deyir ki, K açarını qapatsaq aşağıdakı məlumatlardan hansı doğru olar? Əvvəlincə görürük ki, bir dənə kondensator qoşulub və dövrənin müqaviməti XC bərabərdir 1 bölünsün omega C şəklindədir. Daha sonra isə ikinci alda XC-nin qiyməti ə, bu asar qapandığı üçün 1 bölünsün. Deməli, tutumlar biri-iki paralel birləşmədə toplanılır və 2C şəklində düşür. Onda XC belə olsa 2 omega C şəklində düşür bizim müqavimətimiz. Daha sonra görürük ki, burada müqavimət azaldı. Müqavimət azaldı və I bərabərdir U böl XC düsturuna baxsaq, burada da görürük ki, müqavimət azalırsa bizəki cəryan şiddəti artır. Və ya bunu belə də yazmaq olar. U omega, deməli C şəklində olur düstur. Bu halda isə 2C şəklindədir. Biz belə yazaq. U 2 omega C. Bu ikinci hal üçün olandı, yəni I2 üçün qiymətimizdir. Və bu da fikir versək 2 omega C U şəklinə düşür. Amma birinci halda I1 üçün yazanda biz bunu necə yazırdıq? U vurulsun omega C. Yəni fikir versiniz, burada U omega C idi. Burada da həmin qiymətlərə əlavə 2 vuruldu. Belə sıxır ki, 2 dəfə cərəyan şiddəti artır. Və bunu burdan da görürük ki, əgər müqavimət azalarsa, cərəyan şiddəti də bu düstura görə artmalıdır. Çələnjdə artır nə deməkdir? Yəni e, lampanın parlaqlığı artar, buna səbəb olur və dövrənin ümumi müqaviməti azalır. Bu da doğrudur. Yəni 1 və 4-dür. Baxın, doğruluğa soruşur. 1 və 4. Yəni B variantı bizim cavabımız oldu. Növbəti sualımız: havanın nisbi rütbəti hansı cihazla ölçülür? E, nisbi rütubət ölçür, deməli, e, higrometrlə. Yıq nəmdir deməkdir? Digərənə baxaq. Spidometr sürəti ölçür. Ə, manometr təzyiqi ölçür. Daha sonra arıometr deməli sıxlıqları ölçür, yəni mayenin bəzən də bəzi cisimlərin sıxlıqlarını ölçür. Elektrometr isə potensiallar fərqini ölçür. Ona görə bu variantlar yanlışdır. Sual 51. Fotonun impulsun tezlikdən asılı qrafikasıdır bu düstunu yazsaq deməli P bərabərdir E bölünsün S düsturu bu da bərabərdir H nü bölünsün C şəklində və görürük ki P ilə nü bir zətf düzüm tənasüblü ona görə doğrusu C variantı düzüm tənasüblü vasitə olacaq. Sual 52-yə baxırıq. Bizdə belə bir EM diaqramı verilib, elektrik sahəsinin enerjisı və yükü. Baxırıq, birinci e, burada yazılan şərtlə lövhələrin e, lövhələr arasındakı məsafə ilə tərkib tə tamasıldı. Burada e, biz bunu bizim məsələ şərtində verilən sabit gərgənliyi məvini qoşulma. Buna görə tapmalıyıq hər ikisini. Yəni yük bilirik ki, Q bərabərdir CU-dur və bu da bərabərdir epsilon epsilon 0 S böldür vurulsun U. Və burda U sabitdir. Bizə deyək ki, lövhədəki məsafə ilə tərs mütənasibdir. Həqiqətən yük Q D ilə tərs mütənasibdir. Bunu görürük. Deməli, birinci fikir uyğundur. Baxın, bu qüvvə oyun gəlir yükə. Daha sonra yəni bu mənasla bir qüvvə oyun gəlir. Daha sonra baxırıq lövhədəki məsafə kvadratı ilə tərs mütənasibdir. Bu bizə elektrik sahəsinin enerji sıxlığı olsa düsturun W-un alınması var. Yəni kiçik W bərabərdir böyük W bölünsün V-dən bunu tapa bilərsiz. Və böyük W-da bilirik ki, CU kvadratı bölünsün 2-dir. Amma bunu sadələşdirdikdə artıq epsilon epsilon 0 S demək bölünsün 2 tədarüs epsilon epsilon 0 artıq S yoxdur. U bölünsün U kvadratı bölünsün 2 D kvadrat şəklində düşür. Düstur bu şəkildə alınır və bunu bəzən də belə yazsınlar. Epsilon epsilon 0 E kvadratı bölünsün deməli artıq D yoxdur bizdə 2 şəklində yazılan. Burdan e, istəyəcəksiz burdan gələ bilərsiz ki, Y-nin yerinə U böl D yazsınız. Bu şəkildə alınır. Və düstur budur və burda U nun qiymətinə baxmalısız ki, sabitdirsə biz buna istifadə edirik bu düsturdan. U nun qiyməti bizim məsələdə sabit olmuşdur. Bunu götürdük və fikir versək burada D kvadratı yazdım məxrəcə. Deməli enerji sıxıb D kvadratı ilə tərsinə mütənasib, yəni 2 aiddir bizdən enerji sıxlanı. Daha sonra lövhə sahəsinə düz mütənasibdir. Düz mütənasibliyə baxsak bizdə Ə, bu ayətdir Q-ya baxın burada Q S ilə düzüm tənası vasitədir 3-ü yazırıq deməli yük üçün Daha sonra növbəti da, dielektrik nüfuzluğu ilə düzüm düzüm tənasıdır Bu hər ikisində var həm burada var gəlin yəni, bunu epsilon epsilondu bizə bir də ki burdakı epsilon hər ikisində var ona görə də seçirik bunu biz hər içində, yəni ortada, y-nin yerinə yazırıq. Y-nin yerinə biz yazırıq 4. İndi ardıcıl düz sətirləri aydındır ki, x, y, z şəklində 2 4 düzdür, 2 4 1 3. Doğrusu D variantı. Xoş bu variant oldu. 53-cü sual bizdən ə, soruşdu bu açar sözə yerinə qoymalıyıq. Işığın təsiri ilə maddədən elektronun qopması hadisəsi hansı hadisədir? Bu bilirik ki, fotoeffekt və ya fotoelektrik effekti hansı səsdir? Bura deməli 4 yazmalıyıq. Daha sonra işığın təsiri ilə maddədən, məsələn, metaldan, ə, metalın səthindən qopan elektronlar necə adlandırılır? Elektronlar elə adlanır fotoelektronlar. Adından da göründü sözdə elə elektron sözü varsa cavabı seçirik. Yəni 5-i bura yazırıq. Olan yandırdığı cəryan isə cərayan adı ilə foto cərayan. Adını görürük. Biri bura yazıb fotoelektronların maksimal kinetik enerjisi düşən işığın düşən işığın tezliyindən asılıdır. Tezliyindən asılı olub, yəni üç yazmalıq, daha sonra isə yazmalıyıq ki, intensivindən asılı deyil. Burada 2 olmalıdır. Deməli, ardıcıl şəkil yazdıq. 4 5 1 3 2 şəklindədir. Mələ, doğru yənmiz budur. Və bu ə, kinetik enerji, yəni kinetik bərabərdir H nü - a - şəklində yazılır və a - ilə bilirik ki ə, H nü minimum şəklində yazılır. Yəni H nü - H minimum. Fikir versəz, bu minimum da sabit bir qiymətdir, amma Y kinetik nütdən düzmütanslı olaraq azsıdır. Deməli, sonda da qeyd etdik ki, işığın demək, tezliyi azsıdır, amma ə, qeyd etdik ki, intensivlikdən azsıdır. Bu şəkildə. Sual 54. Radiaktiv elementin yarımparçalanma periodu 3 suqdadır. Neçə suqdadırsa bu elementin 16 da 15 dəfə parçalanır. Biz üsür bilirik ki, Ə, n bərabərdir n0 vurulsun 2 üstdə mənfi t bölünsün t və bilirik ki bu düstur qalanları hesablayır qalanlar və demə yarım parçağını zamanı ə, elementin qalan hissəsinin nə qədər hissəsi qaldı. Burda 16 on, 16 da 15-i parçalanıbsa qalan hissə 1 bölünsün 16-dır. Və ya 2 üstdə mənfi 4 -d yazıram 2 üstü -4 bərabərdir. Və təbii ki, bu məlum bu qiymət n bölünsün n qalan bölünsün n0-dır. Və bu bərabərdir, baxın burdakı ifadə. 2 üstü mənfi kiçik bölünsün böyük. Daha sonra biz surətləri ə yani bu üsülləri bərabərləşdirməliyik, üsülləri bərabərləşməyə və burada mənbələr içir 4 bərabərdir kiçik t bölünsün böyük t-yə şərtlədir. Özündən kiçik t-ni soruşur. Bu bərabər olar böyük 4t-yə və burdan da 3 susqa verilibsə bizdən soruşur neçə susqa ərzində bu parçalanır? Biz deməli 4-ü vurmayıq 3-ə. Nə s alınır? Bizdə 12 alınır. Deməli sualın cavabı biz oldu 12. 12 sual. Baxaq 55-ci suala. Elektronun dalğası şualandıran nöqtəvi mənbədən neçə metr məsafədə şualanma sinx sıxlığı 4 e, millivats/metr kvadratı olar? Bu düsturla gəl yazaq bunu. P bərabərdir i vurulsun 4 pr kvadratı. Bu 4 pr kvadratı e, bizə olur Ə, deməli sferanın səthinin sahəsi. Yəni onu bir nöqtədən bütün ə, tərəflərə işıq, deməli şüalanır. Ona görə 4πr kvadratıdır. İdə biz də buradan deməli elektron nöqtə mənbədən neçə m şüalanmış sinin sıxlığı verilib ki, 4 milliwat bölünsün metr kvadratıdır. Bu da bizə verilib. Bizə deməli məsafə soruşulur. Burda neçə metr? E, R soruşur bizdən. Gəlin R-i tapaq. R bərabərdir kök 6 ilə alınsaq, düzdür? Kök 6 P bölünsün i e vurulsun 4P. Nəyə bərabərdir? P-nin qiyməti bizdə 27 kilovattdır. Bu 27000-dir. 27000. Bölünsün deməli i e vurulsun i-nin e qiyməti 4 millivatt. 4 millidirsə 4-ü bura yazıram. Milli olduğu üçün 3-dən 0-ı yuxarı əlavə edirəm. 4 olsun, 4 vurulsun 3 şəklində. Və bu da kök altındadır. Bərabər. 27 bu da milyondur. 27 milyonu 3-ə bölsək, burada. 3-ə böləndən alınır 9 milyon. Bu da 16 alınır nə qədərdir? Bu 2 dənədir. 4-nə -dən 4. Və bərabərdir. Burdan 3000 burda da bölünsün 4. Buna neçədir? 750. Deməli sualın doğru cavabı 750 olacaq. Sual 56. Verilmiş kütləli ideal qazın izotermik prosesdə həcmini 2 dəfə azaldsaq qullarının demə hansı doğrudur bizdən soruşur. Təzyiq, daxili enerji və də konsentrasiyası necə dəyişər? Əgər baxırıq təzyiq üçün biz PV bərabərdir m bölünsün m r tə düzünə bilirik. Mendele klaperun düstur və burada izotermik proses olduğu üçün T konstantdır. T konstantdır və həmçinin verilmiş kütlədir m də. Sabitdir digər qiymətlər də m və ə, digər L bular sabittir və aydındır ki, əgər həcm 2 dəfə azalarsa, təzyiq 2 dəfə artar. Təzyiq 2 dəfə artır. Burada biz 2-ni seçirik. Daha sonra daxili enerji üçün U = 3/2 nu rt düsturunu bilirik. Bu bir atomlu ideal qazdır. Bu şəkildədir və ə, temperatur sabit olduğu üçün daxili enerji də sabit olar daxili enerji dəyişməz, 5-i də seçirik. Bir də konsentrasiya deyir. Konsentrasiyada deməli n bərabərdir n böl V düstuna baxırıq və burda kütlə sabittir. Deməli burada həm də n də sabittir. V azalarsa, yazılır n deməli artacaq. 2 dəfə deməli artır. Altında 1 seçirik. Deməli cavabımız oldu 2 5 və 6. Sualın cavabı doğrulara bizdən soruşurdu 2 5 6 şəklindədir. Deməli sual 57. Toplayıcının imzada e, burada məsafə cismi məsafəsi verilib, xəyalı soruşur. E, ümumiyyətlə burada gəlin e, variantlardan inkar edək bəzilərini. Burda mənfəumi Ə, xəyaldan danışdır D variantında və burada mühüm olması üçün F-dən bir yaxınlıq olmalıdır ki, cisim mühüm olsun. Bir də nöqtə şəklini alması da bu da ə, D bərabərdir F olanda olur. D bərabərdir F. Və bu ona görə bunu da ə, C variantında inkar etdi. Qaldı 3 dənəsi və ə, hərəsi birinə aiddir. 1-ə aiddir deməli ə deyək ki, uzaqda yerləşirsə, yəni cism, iki cisim 2f-dən uzaqda yerləşdir. Onda onun e, xəyalı e, kiçildilmiş alınmalıdır. Yəni uzaqda yerləşirsə kiçildilmiş alınır. E, daha sonra elə buna görə götürsək, baxın kiçildilmiş var, düzdür, burada özü boydadır, bir də böyüdülmüş var. Biz kiçildilmişi götürsək, baxın 1-ə deməli uyğun oldu A. 2-yə e, uyğundur. Bu arada yerləşsə F necə? Burda deməli böyüdülmüş alınır. E. Buraya uyğun gəlir 3-cüdə. Ə Bir də 3-cüdə bizə deyir D = 2F. Bunda bilirik ki, eyni boyda alınır. Özü boyda alınır. Burda da uyğundur. Am bunu seçməliyik. Düzü özü boyda B variantı. 1-ə A, 2-yə E, 3-ə B doğru cavabımız olacaq. İndi isə keçək ətraflı yazılı tələb olunan suallara. Deməli Temperaturu -35 C olan 800 qram ə, buz kristalları spirt lampası vasitəsilə tamamilə əriyənə qədər qızdırılır. Buz tamamilə əriyənə qədər neçə kiloJol istiliq sərf olunur. Buzun xüsusi istilik tutumu verilib və xüsusi ərimə istiliyi verilib. Ümid edirik biz bilirik ki, buz əvvəlcə ə, qızdırılır, daha sonra isə əriyir. Ümumilikdə də demək Q bərabərdir Q qızma, Qq üzərinə gəlsin, Q ərimə şəklində yaza bilərik. Və bunların düsturları Q qızma = cm delta T şəklindədir. C bizə xüsusi istilik tutumudur. Bu 2 kilojol bölünsün 2 kqram şəklində verilib bizə. Və bir də delta T biz burada fikirləyək ki, -35 C Ə, təkcə tdir. Delta t isə, yəni 0 C-yə qədər qızdırıldığı üçün 0-dan 30 -35-i çıxsa 35 edəcək. Yəni ə, deməli delta t-ni biz 35 götürməliyik. Həmçinin ə, delta t 12 C və Kelvin də eynidir. Ona görə biz burada Kelvin hesablamayırıq və ə, 35 olaraq 35 Kelvin biz götürə biləcəyik burada. Deməli C-ni götürürük. Ə, bizə verilib 2 kiloJol bölünsün 2 qram. Mən bunu kiloJolla saxlayıram, çünki sonda bizdən kiloJol su sualda kiloJolla istədi üçün belə ə, yazıram. M nə qədərdir bizə? M-in qiymətçi Deməli burada yəni, 8 qram verilib, yəni 0.08 yazıram vurulsun bir də delta C dedik ki 35 Kelvin götürürük. Bərabərdir Deməli, burada 8-lik, yəni 35-ə vursaq, yəni bu edir e, 280. Həşdad, 280-ı da biz e, 0.8 olduğu üçün 28 edir. Yəni 28 də biz 2-yə vursaq 56 kiloçol edəcək. Bu 56 e, biz tapdığımız qızmadır. İndi biz əriməyə baxmalıyıq ərimə bərabərdir. Lambda m ilə hesablanır. Lambda m. Lambdanın qiyməti bizə 350 kiloqram bölünsün ki, qram verilib. Kiloqram bölünsün ki, qram verilib. Vurulsun. Biz indi bunu vurmayırıq. Küftəyə, küftədə 1.8. Bərabərdir. Bu 10.8dir. Yəni 350-ni 10.8-ə vursaq, bu edir bizdə 280 280 kilojol. İndi gəlin burdakı 56 kilojolun 280 kilojolunu toplayaq. Yəni burada 56 üzərinə gəlsin 280. Bunu da hesablasaq bizdə verir 336 kilojol. Deməli doğru cavabımız 336 kilojol olacaq. Sual 59. 1-ci smaynis saatda induksiya xəttlərinə perfenik istiqamətlə irəliləmə hərəkətdən nəqliyin təzyinin modulunun zamanla sıqrafiki verilmişdir. Naqidə yanan induksiya elektrik hərəkət qüvvəsinin modulunun zamanla sıqrafikini çəkməli. Düsturumuz, deməli, εi = BvL sinus alfadır. və e, burada baxsaq epsilon nədən aslıdır? E, burada dəyişən v-dir. Yəni epsilon i v-dən aslıdır. Həmçinin burada perpendikulyar istiqamətdədirsə bu artıq sinus alfa-nın qiyməti, sinus 91-dir. Və qiymət burada bvl-dən aslıdır. B ilə l dəyişmir, deməli epsilon-ı dedik ki, v-dən aslıdır. İndi e, bizə təcilin qiyməti verilib. Təcil fikir veriş əvəzinə 0-dır. Daha sonra isə məyen bir qiymət alır. Yəni ə, sürət vəziyyəti bərabər sürətlidir, hərəkətli daha sonra ə, bərabər ə, artıq təcərrürlü hərəkətdir. Yəni ə, belə deyək, yeyinləşən hərəkətdir. Burada t1 işarə etsək, bura t2-ni işarə etsək, belə gətirərik. Bu bizə t-də bu v-dir. Və ə, deməli biz bunu uyğun da epsilon-in qrafikini qurmalıyıq, amma ə baxın burda v-nin hər hansı bir bir də qiyməti var. Tutaq ki 2-dir ya 3-dür. Epson da isə əlavə olaraq burada b ilə də vurulduğu üçün ə, bu iki həmiyyətdən qiymətləri də var da, düzdür? Ona görə epsonun qiyməti v-dən fərqlənir. Amma qrafik ümumi olaraq eyni şəkildə baxın bu formadadır. Yəni burada yenə epson i yazsa, burada t yazsa, bu da ilə oxşar şəkildə burada t1 burada T2. Deməli, burada T2 gəlib olacaq. Qrafikimizdə baxın bu şəkildə. Əvvəlcə bir sabit qiymət, daha sonra isə artan bir qiymət şəklində olacaq. 1-ci qrupun sonuncu sualına baxırıq. 100 e, Kelvin temperaturlu 4 mol ideal qazın temperaturunu 2 dəfə azalsaq, onun daxili enerjisi necə? Neçə kilojol azalır? Gəlin bunu ə düsturla hesablayaq. Bilirik ki, delta U bərabərdir 3 bölünsün 2 nü R delta T-dir. Yəni bu aydındır ki, daxili enerjinin dəyişməsi burada onsuz da bunlar sabitdir, T-lərin dəyişməsinə bərabərdir və təbii ki, burada azalır deyir. Azalır deyirsə, delta U buradan mənfi bir qiymət olacaq, çünki delta T özü mənfi olacaq. 3 bölünsün 2, n-nin qiyməti bizdə 4-dür, r 8-dir, delta t nədir? Delta t bizə qiyməti 100-dən gəlib düşür, 2 dəfə azalar, yəni 50-ə gəlib düşür və 50-dən biz, yəni t2-dən t1-i çıxmalıyıq. Bu edir. Yəni yazım buradan 50-dən çıxsın, 100 yazaq və burada aydındır ki, mənfi ilə bir qiymət alınacaq. Burada 4-lə 2-ni sərfəsə 2 236 48 vurulsun 50 belə bir qiymətdir bu da bərabərdir mənfi -2400 mənfi -2400 suuldu burada azalır dəyəri bizə yəni -2.4 kilo suuldu yəni bu şəkildə yazıb daha sonra deyə bilərik ki 2.4 kilojol bizə kilojol nə istəyir? Kilojol azalar şəklində yaza bilərik. Yəni məsəl bu da 2.4 kilojol azalar bu mənfi azalmanı göstərir. İndi isə keçək 4-cü qrupun situasiya suallarına. Baxırıq bizə 88-ci sual bizim 1-ci qruplarda olan, deməli 58-ci sualla eynidir. 58-ci ilə və orada ə, Həmin sualdı ki, bizdən soruşulur ki, Q-nun ümumi qiyməti nəyə bərabərdir? Q bərabərdir dedik ki, Q qızma üzərinə gəlsin, Q ərimədir və bunun qiymətlərini deməli tapdıq ki, yəni siz videonu əvvəlinə qoyub baxa bilərsiniz. Deməli hesablanması hesablama nəticəsi demə bilirik ki, Q qızma 56 kilojuldur üzerinə gəlsin. Ərəmə is aldıq ki, 280 kilojol oldu və nəticədə biz tapdıq ki, sualın cavabı 336 kilojol oldu. Yəni bu sualın cavabı eyni zamanda 58-ci sualın cavabı da 336 kilojol oldu. Növbəti sual: Bütün proses zamanı buzun temperaturunun Şərf olunan işləy miqdarından asılı qrafikni çəkməyimizə istəyir. Biz qrafiki belə çəkəcəyik. Bu Q-dur, bu T-dir və bizdə temperatur bir mənfi qiymətdən başlayır. Yəni mənfi ə, əvvəlcə mənfi 35-dən başlayır. Burda -35 verilib və deməli gəlir qızır. Qızdıq qızdığı üçün yavaş-yavaş artır və gəlir 0-a. Bu 0 səsidir. Və bu nöqtədən sonra isə artıq e, temperatur dəyişmir. Sadəcə olaraq ərimə prosesi baş verir. Deməli, burada qızmadır. Qızma burdadır, isə ərimə. Və müəyyən temperaturdan sonra isə bu yenə e, artar, artır, amma bizdən e, deməli e, qrafikdə deyir ki, bütün proses, yəni 2 prosesdir burada, qızma və bir də ərimə. Ona görə qrafiki bu şəkildə çəkmək bəs edir və burdakı qiymətləri biz yazaq. Künün qiymətləri də biz bayaq tapdıq ki, 56-nı burada tapdıq kilojolla. Yəni burada kilojol verirsə, kilojol verirsə artıq 56 bir də digərinə də yazırıq ki, 280 bunda belə yazırıq. Yəni qrafikimiz bu şəkildə olacaq. Burada da temperaturu C ilə qeyd edirik. Burdakı Q-nu kilojolla. Deməli, qızma və ərimə prosesləri qiymətlərini də yazdıq. Sonuncu suala baxırıq. Spiritin yanmasından alınan istinin 40% buzun əriməsinə sərf olunur. Bütün proses üçün sərf olunan spiritin kütləsini qramla hesablamalıyıq. Deməli, Q bərabərdir bilirik ki m spirit vurulsun kiçik q-ya, yəni ümumi də spirit yanında bu qədər bir zə istilik ayrılır, amma bunun 40% deyirik ki, bu buzun əriməsə sərf olunur. Yəni 0.4 q və ya 0.4 vurulsun, 0.4 vurulsun. m spirit vurulsun q. Və bu bizə bərabərdir 336-ya bayaq tapdığımız 336 kq. Yəni bizdən soruşur bu e, deməli m spirtin kütləsi. Və bu m hansı şeyə bərabərdir? m = 336 bu kilo olduğu üçün bunu 3 dənə sıfıra arxasına əlavə edirəm, bölünsün 0.4 vurulsun bizim Q-nun qiyməti nəcisdi burada? Q-nun qiyməti də ambu 28 megaJ, yəni 28 vurulsun 10 üstü 6. bərabərdir Buradan da biz deməli əvvəlcə baxım 336-nı 336-nı bölə bilərik 28-ə. Bunun qiyməti nədir? 12. Daha sonra bu 10 üstdə 6 ilə bu 3 dənə sıfır düzü bu nə, nə edəcək bizə? Məxrəcə düşür. E, məxrəcə düşür. 1000 e, şəkildə bu da 0.4 0.4 10, vurulsun 1000 yazaq daha sonra. Bunu 12-ni 0.4-də böləndə aydındır ki, bu nisbət 120 bölünsün 4 şəklində göstər, yəni 30. 30 vurulsun 10 üssü -3. 10 üssü -3 şəklindədir. E, Bizlər burada demə nə ilə hissə qram məsəldir, düzdür? Yəni 30 vurulsun 10 üssü -3 kq qramdır. Biz bu bərabər olacaq 30 qram. Deməli sualın cavabı oldu. 30 qram. Bunla da bütün sualların izahını yekunlaşdırdıq. İzlədiyiniz üçün təşəkkürlər.